Bugün Ramazan bayramını qeyd edirik. Ölkənin bütün məscidlərində bayram namazı qılınıb. Təzəpir məscidində bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin rəhbərliyi ilə qılınıb. Bayram münasibəti ilə bütün müsəlmanları təbrik edib, onlara əmin-amanlıq arzulayıb. Ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda canından keçən vətən övladlarının ruhlarına dualar oxunub. Allahu Ekber, La ilahe Bugün paytaxtımız səhərini bayram namazı və duaları ilə açdı. Hər kəs vacib bilinən bayram namazını qılmaq üçün məscidlərə tələsirdi. Və bütün ölkə ərazisində bayram namazı böyük coşqu ilə qılınır. Böyük dualarımız var vətənimiz üçün, xalqımız üçün, dövlətimiz üçün, millətimiz üçün. Allah-u Teala heç bir xalqı milləti müharibənin acılıq yoxsulu imtihan eləməsin. Öz respublikama, öz millətimə Allahdan arz elədim, əmin amanlı olsun. Allahdan arz elədim ki, bizim cavanların cənab prezidentin ətrafında birləşməyinə həmişə kömək ol. Allah dünyamızı salamat eləsin. Pis bəlalardan, ağla gəlməz, ağla sığmaz bəlalardan bizi hifz eləsin. Bizim dövlətimizi qudrətli eləsin, bayrağımızı uca eləsin. Müharibə olmasın. Saldatlarımızı, qazilərimizi qorusun, sülh olsun həməşə. Təzəpir məscidində bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadənin rəhbərliyi ilə qılınıb. Bu ilki Ramazan bayramının xüsusi əhəmiyyətə malik olduğunu deyən Hacı Allahşükür Paşazadə bildirib ki, Xankəndidəki şər yuvası, separatizm ocağı artıq məhv edilib. Bu il bayram Azərbaycanın bütün suveren ərazisində keçirilməsi ilə əlamətdardır. Bu illəri Xankəndində bizim bayraqlarımız ucaldı. Oradan azan səsi gəldi, Şuşadan azan səsi gəlir, Qarabağdan azan səsi gəlir. Və insanlar öz dədə-baba torpaqlarına qayıdırlar. Allah Teala'dan arzu elədim ki, Allah Teala bundan sonra bizə daim müharibə göstərməsin. Allah Teala bizim şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah Teala bizim dövlətimizi, dövlətçiliyimizi həmişə uca eləsin, onun bayrağını həmişə uca eləsin. Bax, beləcə 11 ayın sultanı ilə vidalaşırıq. Allahdan ölkəmizə əminamanlıq, xalqımıza firavanlıq arzulayırıq. Allah etdiyiniz duaları, qıldığınız namazı, tutduğunuz orucu qəbul etsin. Turanə Tağızadə, Sənan Kərimli, ATV Xəbər.